Aprel ayının ikisi də fəlakət filminin artıq saymıram hansı çəkiliş günüdür. Çəkiliş meydançasında müəyyən qədər stabillik hüküm sürür. Bugünkü çəkiliş nisbətən uzun çəkəcək, çünki saat 1-dən artıq set start götürür və davam edəcək səhərə qədər. Böyük ehtimal, çünki çəkiləcək səhnələrin sayı çoxdur. Game rəssamının asistenti. Ha, yığışdır kamera be. Nati, oha. Ay Nati. 18 plus lətifələrlə daim bizi maskador həyatımıza rəng qatan Serioja. Çingiz müəllimdir, ikinci rejissor və Olga xanımdır, gəyimizdə rəssam. Lina'dır, Polina, Grim ustası, masteri. Emil'dir, Emil Serioja'nın köməkçisi, asistentidir. Rejissorun asistentidir, Cəmilə. Çinarə. Bir həftədən, iki həftədə bir yerdə işləyirik, hər dağdan səhv çalmaq. Anardır, Anar CNF-in əməkdaşıdır. CNF yox, CNF. CNF, yaxşı. CNF-in. Anar, nə iş görürsən sən burada? Mən kamera texniki. Kamera texniki. Kamera texnikidir. Yarım milyondan baha olan bir kameranın təsəvvür edin ki, yəni, nəxər onu daşıyırlar da, birdən düşər əldən yarım milyon gedər, yəni beləmiş. Çox, çox məsuliyyətli işdir. Bu Nahiddir. Nahid fəlakət filmində Miq-Miq obrazını canlandırır. Özəliyəsən, danışmır sənə obrazını. Bir dəfə danışır. Azər, necəsən? Vahid müəllimdir. Burada kadrda, deyəsən, geyinmə səhnələri də düşdü. İndi biz çalışarıq, onu blur edək, amma səbrimiz satmasa daha üzüldü saysınlar. Filmdə üzünü görməyəcəyimiz məncə bir obraz, üzü. Üzünü görməyə, ancaq gördük ki, uzun boy bir personaj var. Zavar Balıyev, Həmnas filmində gördüyüz. Elvin Abdullah'ın filmində gördüyüz. Həmnas obrazı və üzünü bir dəfə görəcəyimiz bir personajdır. Adı da yoxdur, deyəsən, sadəcə uzun da adı. Quluşda operatorundan rejissor fikir mövqəsi aparır. Səhnənin quluşu ilə bağlı. Buna Dolly deyirlər. Dolly deyirlər də bunu. Ha, Dolly ona deyirlər. O balaca qatar yoluna bənzər. Qiyməti də 50 mindir. Fəlakət filminin əsas antagonist obrazı Azər Aydəmir Vahid obrazını oynayır. Azərlə müsahibə edəmək istəyirik. İmkan da belədir. Ara gedirik. İmkan da gedirik, müsahibəni davam edək. Azər, bu obraz, Vahid obrazı. İndiyən qədər oynadığın obrazlardan məncə fərqlidir. Bəli, ilk dəfə. Biraz qeyri-adi bir obrazdır. Vahidin əsas xüsusiyyəti nədir ibarətdir? Əsas xüsusiyyəti pasifist olması, sülhsevər və perfeksionist olması. Ondan da əlavə qeyri-adekvat bir insan. Bəli, bəli. Vahid kimi qısa bir monoloq Vahiddən deyə bilərsən? Mən gənclərə müraciət eləmək istəyirəm. Və demək istəyirəm ki, sevin, öz ölkənizi sevin. Bəli, oxuyun. Oxuyun, onsuz da sizdən adam olmayacaq, amma yenə də oxuyun. Yaxşı, bu qədər. 15 saatlik çəkiliş başa çatdı. İndi sadəcə o bir detalı çəkirlər. Günorta saat 1-də başlayıb, səhər saat 5-də artıq. Bu qədər.